Yay mövsümündə dəniz sahili ərazilərin tullantılardan təmizlənməsi diqqət mərkəzindədir. Bu dəfə Nardaran qəsəbəsi ərazisində dəniz sahilinin təmizlənməsi bir aksiya keçirilib. Aksiya Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları və könüllülərlə yanaşı Bakılı Oğlanlar KVN Teatrının aktyorları da qoşulub. Təmiz sahillər devizi altında keçirilən aksiyada məqsəd Xəzər dənizinin sahilyanı ərazilərinin məşə tullantılarından təmizlənməsi, dənizin və sahilyanı ərazilərin ekoloji vəziyyətinin yaxşılaşdırılması istiqamətində ictimaiyyətin rolunu artırmaqdır. Aksiyada çiməli sahəsinin böyük hissəsi tullantılardan təmizləndi. Hər bir tullantı ərazidə qalaqlanıb qalır, həm torpağa, həm dəniz ekosisteminə ziyan verir. Özünüz bildiyiniz kimi ən çox da plastik tullantılar yer alır. Həmin o plastiklər isə nə torpaqda, nə suda çürümür. Yüz illərlə onun çürümə prosesi getmir. Bir daha biz çağırış etmək istəyirik ki, biz təbiətin gözəlliyinə zövq alırıqsa, biz təbiətə ziyan verməməliyik. Gəlmişiz Təmiz Sahillər adlı aksiyamızı həyata keçirməyə. Burada biz müxtəlif plastikləri tapıb, yəni fərqi yoxdur, bütün tullantıları əlimizdən qədəri ilə çalışırıq təmizləyək. Tullantılar dəniz mənzərəsinin gözəlliyinə də xələl gətirir. Sahilyanı əraziləri təmiz saxlamaq hər kəsin vətəndaşlıq borcudur. Aksiyada Bakılı Oğlanlar KVN Teatrı da fəal iştirak edirdi. Əziz vətəndaşlar, gəlin təmizliyə riayət edək. Gəlin necə ki evdə, həyətimizdə, yaşadığımız məkanda təmizliyə riayət ediriksə, çimərliklərdə, parklarda, küçələrdə eyni ilə təmizliyə riayət edək. Çünki vətənimiz bizim üçün əzizdir, vətənimiz bizim üçün doğmadır, vətənimizin hər bir güşəsi zənnimcə təmiz olmalıdır. Müraciət eləmək istəyərdim vətəndaşlarımıza ki, nəinki Nərdaranı, digər Abşeron çimərlilərini zibirləməsinlər, qarpızı yiyib atmasınlar, semiçkaya çitləyib tullanmasınlar, butulkalı atmasınlar, vətənlərini sevsinlər. Sahildən yığılan tullantılar təkrar emal üçün təhvil verildi. Günay Bünyadzadə, Məmməd Bağır Kərimov, Röyə Bənənyarlı, ATV Xəbər.